Azərbaycanda koronavirus infeksiyasına 1175 yeni yoluxma fakti qeydə alınıb. 614 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 10 nəfər vəfat edib. Ölkədə indiyədək ümumilikdə 56444 nəfər koronavirus infeksiyasına yoluxub. Onlardan 44157 nəfər müalicə olunaraq sağalıb, 740 nəfər vəfat edib. Aktiv xəstə sayı 11547 nəfərdir. Son sutka ərzində 10632, hazırki dövrdəki isə 1 milyon 300 3539 test aparıldı